Orucova Xəyalə, Nərmanov rayonu, Fətəli xan Xoyski küçəsi 85 ev 19 ünvanında oğlu ilə birgə yaşayır. Xəyalə xanım 2 ildir ki, sosial yardım almaq üçün Dövlət Sosial Müdafiə Fonduna müraciət edir. Ancaq onu az təminatlı ailə kimi qeydiyyata almırlar. Əsas kimi isə Xəyalə xanımın işığa olan borcunu göstərirlər. Mən Orucova Xəyalə, Nərmanov rayonu, Fətəli xan Xoyski 85, mənzil 19 ünvanında xəstə oğlumla yaşayıram. Oğlum sağlamlıq imkanları məhduddur. 2 ildir sosial yardım ala bilmirəm. Dəfələrlə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə elektron qaydada müraciət etmişəm, ancaq imtina cavabı gəlib, sosial yardım ala bilmirəm və səbəb işıq pulunun çox olduğu göstərilir. Hansı ki, mənim evimdə bir çox elektrik əşyaları yoxdur. Və həmən günü Nərmanov İşıq İdarəsinə müraciət etdim. 2 nəfər nümayəndə gəldi. Laqeyd münasibət göstərərək çıxıb getdilər. Və həmən günü mənim evimdə soyuducu malışdı, elektrik naqilləri və evimdə lampalar söndü. Bu haqda yazılı şəkildə Nərmanov İşıq İdarəsinə müraciət etdim. Rəsmi cavab belə verilmədi. Və buna görə də sosial yardım ala bilmirəm. Cənab prezidentimiz, məni xəstə oğlumla incidirlər. Sosial yardımların qarşısını almaq üçün işığa işıq calayırlar, işıq xəttimə və buna görə də sosial yardım ala bilmirəm. Hansı ki, mənim adıma torpaq yoxdur, mən bankdan pul götürməmişəm, mənim ikinci bir nömrəm, ikinci bir telefonum yoxdur. Və sırf səbəb işıq pulunun yüksək olduğu göstərilir. Sizdən çox xahiş edirəm, köməksiz qadın olaraq, köməksiz ana olaraq, cənab prezidentimiz, mənim sosial yardım almam üçün köməklik edəsiniz.